Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin səhnəsi bu dəfə Oyun Teatr Studiyasının ixtiyarına verilib. Sədaqət, dürüstlük, dostluq və saf məhəbbətin əbədi yaşarlığı. Solğun Sevgilər tamaşasının əsas ideyası budur. Səhnə əsəri görkəmli dramaturq Cəfər Cabbarlının Solğun Çiçəklər dramı əsasında hazırlanıb. Tamaşada kimlər rol alıb? Teatr sevənlərin təəssüratları necə olub? Günel Habilqızının reportajından öyrənək. Tamaşadan əvvəl kulisə keçirik. Son məşqlər gedir. Hər kəs roluna böyük məsuliyyətlə hazırlaşır. Səhnə əsərində peşəkarlarla yanaşı, aktyor olmaq istəyən fiziki məhdudiyyətli şəxslər də oynayırlar. Mən vicdanı oynayıram, yəni baş qəhrəman vicdanını oynayıram. Əslində, mənim üçün heç bir fərqi yoxdur rolun kiçiyi, böyüyü. Əsas odur ki, biz hamımız bir yerdəyik və əsas bugün bizim qəhrəmanlarımız onlardır. Bizim dostlarımız, hansılar ki, bəlkə də neçə illərdir bunu arzulayırdılar, amma artıq həyatda reallaşıb, onlar bu səhnədə ola bilərlər. Mənim obrazım Azaddır. Azad Gülnisə bibimdir. Deməli, mən Pərini sevirəm. Pəri isə Bəhramı sevir. Yəni, qarşılıqsız sevgi obrazındayım. Elə tamaşanın motivini qarşılıqsız sevgi, xəyanət təşkil edir. Amma sədaqət, dürüstlük, dostluq və saf məhəbbət sonda qalib gəlir. Səhnə əsərində həmçinin fiziki əlillikdən çox mənəvi şikəstliyin qüsur olmasına da diqqət çəkilir. Aktyorların məharətli çıxışı tamaşanı baxımlı edib. İstər bizim peşəkar aktyorlarımız, istərsə onlarla yanaşı, həmən tamaşada fəaliyyət göstərən, işləyən, çalışan bizim digər iştirakçılarımız və hesab edirəm ki, bu işin öhdəsindən çox bacarıqla gəliblər. Əlbəttə ki, onu vurgulamamaq, deməmək qeyri-mümkündür ki, bu iş həqiqətən böyük zəhmət hesabına başa gəlib. Müasir dünya sənətində ilk baxışdan, əgər tamaşa özünə cəlb edirsə, ilk dəqiqələrdən, deməli, uğurlu sayılır, artıq özünə cəlb edə bilər. Elə məhz ilk baxışdan, ilk anlardan solğun sevgilər, yəni solğun çiçəklər əsəri əsasında olan bu tamaşa mən o qədər həyəcanlandırdı. Yəni burada həm də fiziki məhdudiyyətdə şəxslərin cəmiyyətə inteqrasiyasından gedir. Solğun Sevgilər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi və Oyun Teatr Studiyasının birgə əməkdaşlığı çərçivəsində ərsəyə gəlib. İnklüziv dediyimiz nədir? Bir arada, bir incəsənət ortamında həm əlilliyi olan, həm də əlilliyi olmayan şəxslər, sağlam şəxslər yaradıcılıq məkanında birləşirlər və ərsəyə gözəl bir tamaşa və yaxud da konsert gətirirlər. Solğun Sevgilər tamaşası Solğun Çiçəklər piyesinin motivləri əsasında hazırlanıb. Quruluşçu rejissoru mənəm, quruluşçu rəssamı İqbal Əliyevdir və musiqi tərtibatı Buqar Cəmalzadənindir. Bir hissəli səhnə əsərində baş rollar isə Məleykə Cəfərova, Türkay Cəfərli, Ürviyə Əliyeva, Səbinə Məmmədovaya həvalə olunub. Günel Habilqızı, Elşad Heydərov, Mədəniyyət Xəbərləri.